Azərbaycan istifadəçilərinin vazgeçilməz ünsiyyət aləti olan WhatsApp istifadəçi və gizliliyi şərtlərinə yenilənmə gətirir. TechCrunch saytının verdiği məlumata əsasən 15 may tarixinə qədər WhatsApp istifadəçisi müəyyən şərtləri qəbul etmədiyi halda ancaq bildirişlər alacaq və zənglər edə biləcək, profil 120 günlük məhdudiyyətlə qarşılaşacaq, bu müddət razılaşmanı qəbul edib etməmək haqqında qərar vermək lazım gələcək. Qərar qəbul edilməsə, 120 gün sonra profil deaktiv olunacaq və bütün məlumatlar silinəcək. Əgər razılaşmanı qəbul etmək istəmirsinizsə, 120 gün ərzində fayllarınızın silinməməyi üçün tədbir görməlisiniz. Xəbərləri qəzet azdan izləmək üçün kanalımıza abunə olun.